Onlar yerdə, torpağın üstündə yaşayan sadə adamlar idilər. Hardan ağıllarına gələrdi ki, talihlər göydə yazılır və onlara elə bir qismət çızılır ki, hətta yuxularına girməsi belə mümkün deyil. Həsən kişi Borçalı qəzasının Qoşəkilsə kəndindən idi. O, varlı hallı mülkədar, General Yediyarovun malikanəsində işləyən onlarla xidmətçidən biri idi. Həsən çox uşaqlı kasıb ailənin övladı idi. Odur ki, bir parça çörəyini arxayınca tapdığı bu iş onu tam təmin edirdi. Atası da, özü də burada çalışırdılar və Həsən işində o biri qulluqçuların hamısından səliqəli, can yandıran idi. İş elə gətirir ki, günlərin birində Həsənin anası onları tərk eləyərək kənddən çıxıb gedir. Bundan xəbər tutan və Həsənin işgüzarlığından da yaxşı halı olan Knyaz Yediyarov onu gətizdirir Tiflisə. Çünki malikanəsi Qoşəkilsədə olsa da Yediyarov Tiflisdə otururdu. Amma iki il şəhərdə Yediyarovun mülkündə xidmət eləyəndən sonra artıq daha çox imkanlar vəd eləyən Tiflis mühitində Həsən bir qədər də münasib iş axtarmağa başlayır. Oçaqlar Ədilxanovun Tiflisdəki ayaqqabı fabriki məşhur imiş və Həsən də soraq-soraq gedib çıxır ora. Əvvəlcə onu fabrikdə şəhid götürürlər ki, çəkməçiliyin ərifbasını, fabrik işinin istehsalının xüsusiyyətlərini öyrənsin. Həsən elə Qoşəkilsədə yaşadığı, Knyaz Yediyarovun malikanəsində çalışdığı zamanlarda olduğu kimi, burada da işgüzarlığı, çətinlikdən qorxmaması, verilən hər tapşırığa vicdanlı münasibəti ilə seçilir. Təbii ki, onun öyrənməyə, seçdiyi sənətin sirlərini mənimsəməyə can atması gendən də yaxşı görünür. Qısa vaxt ərzində şəyirdlikdən yüksək dərəcəli usta məqamına qalxmağa müvəffəq olur. Və elə bu aralarda da öz həmkəndlisi Xurşud Sultanova ilə rastlaşır. Evlənirlər və Talib bu gənc ailəyə iki gözəl bala bağışlayır. Şövkət düz bir il sonra da bir oğlan uşağı, Müqbil. Şövkət Məmmədova. Onun müasirləri özü kimi vaxtın dünənində qalıblar. Şövkət xanımı görən, onunla təmasda olan cavan insanlar, oçağın gənclərinin özləri belə artıq 70-i haqlayıblar, 70-i adlayıblar. Zaman sürətlə keçir və özü ilə çox şeyi aparır. Amma ötən vaxtın apara bilmədiyi bir böyük sərvət addı, parlaq izdi, işıqlı xatirədi. Unudulmaz sənətkarımız, misilsiz müğənni Şövkət Məmmədovanın adı da, parlaq izi də, İşıqlı xatirəsi də elə bu cür daim yaşayan, tarixə hopmuş sərvətlərdəndir. Bugün 120 yaşının tamamında da məhəbbətlə anılır, bizim görməyəcəyimiz uzaq gələcəkdə də eyni sayğı ilə xatırlanacaq. Bu, millət, yurt naminə çalışanların labüd və xoşbəxt iqbalıdır.